Kərbəla, Kərbəla, Kərbəla. Aşura qəhrəmanının ruhiyyəsi ilə yaşamağı bacaraq. Onun bizə öyrətmək istədiyi, bizə başa salmaq istədiyini öyrənək. İmam Hüseyn ağa qiyamı, aşurası, şəhadəti ilə ümmət arasında baş qaldırmış daxili xəstəliyin müalicəsini insanlara təqdim elədi Kərbəlada. İnsanlar içərisində baş qaldırmaq istəyən və hətta bir çoxlarına belə sirayət eləyən bir sıra xəstəlikləri imam qanı ilə müalicə elədi. Onlardan biri insanların ilahi dəyərlərdən, insanların hidayəti üçün göndərilmiş olan Allahın bir mənalı olaraq həmişə yaşar olan dəyərlərindən uzaq düşdükləri var idi. İmam bütün uzaq düşmüşləri Allahla arasında fasilə yaradmaq istəyənlərə ölüm də belə olsa Allahdan uzaqlaşmaq olmaz dərsini başa salırdı. Tövhid Kərbəlanın döyünən ürəyidir. Allahın təkliyi, Allahın məhəbbəti, onun əmirləri qarşısındakı bəndəçilik təzahürü, həyatı verənə borclu olduğunu bəşərə unutdurmadı İmam Hüseyn əleyhissalam. Kim verib bu həyatı sənə və mənə? Kim səni yoxdan xərq eləyib insan? Allah. Cəhənnəm bəs hardan başlayır insan üçün? Həyatı və həyatın içindəkiləri verənə deyil də verəndən başqasına xərclədiyin zaman cəhənnəm startı oradan başlayır. Sənə hər şeyi veriblər. Heç nəyi özün şəxsi istəklərindən əldə eləməmsən. Borclusan. Borclu olduğun üçün də hesab verəcəksən Allaha. Bəşərin, insanların Allahdan bir uzaqlıq, uzaq düşmə xəstəliyinə düçar olmuşdu. İmam Hüseyn əleyhissalatu vəssalamın qiyam mahiyyəti, bax bu sinələrin, bu əzadarlığın, bu ya Hüseynin hamısı tövhid babındadır, tövhid məktəbindədir.